Azərbaycan Xalq Hərəkatından istefalar davam edir. İstefa verənlərdən Rıza Səfərsoy bildirir ki, buna səbəb Ağasif Şakiroğlunun hansısa polis məmurundan ayda 30 min manat pul almasıdır. Ağasif Şakiroğlu isə bu iddiaları rədd edib. Qeyd edək ki, bu ilin yanvar ayında təsis olunan Azərbaycan Xalq Hərəkatından daha 4 nəfər istefa verib. Bildiyimiz ki, Azərbaycan Xalq Hərəkatından idarə heyətindən 4 üzvü istefa verib çıxıb. 4 üzvü deyəndə biri mənim Rıza Səfərsoy, Bəxtiyar Tuncay, Ramiz Tağıyev və Mahmud Əhmədli. Hal-hazırda 2 və ya 3 nəfər idarə heyətinin üzvü də istefa vermək üzrədir. Bu niyə baş verir? Ona görə baş verir ki, hal-hazırda Azərbaycan Xalq Hərəkatında 2-3 nəfər var ki, o insanlar Azərbaycan hakimiyyəti tərəfindən ora yerləşdirilmiş insanlardır. Həmin o insanlarla da bilmirəm indi İskəndər bəy nə dərəcədə onları tanıyır. Çünki bəyimiz bilirsiniz ki, bir xeyli müddətdir gəlmir, iclaslarda olmur. Bu insanlar bəyin gəlməməsindən açıq-açıq istifadə edib. Digər Azərbaycan Xalq Hərəkatının üzvlərini öz tərəflərinə çəkib. Və bunu ilə da bilirsiniz ki, çox Azərbaycan Xalq Hərəkatına qarşı çox həmin insanların orada olmağına görə çox mənfi fikirlər yaranıb. Buna görə də biz Azərbaycan Xalq Hərəkatının bir qrup üzvləri yığışdıq. Dedik ki, bu insanları Azərbaycan Xalq Hərəkatından uzaqlaşdırmaq lazımdır. Çünki bu insanların Azərbaycan Xalq Hərəkatında olması mənfidir. Dəfələrlə İskəndər bəyin özünə demişəm ki, bu Ağasif Şakiroğlu deyiləm bəndə hakimiyyətin adamıdır, hətta Rəsul Quliyevin adamıdır. Rəsul Quliyev də bilirsiniz ki, Naxçıvan klanıdır. Deyirlər ki, bu biz özünə, bəyin özünə də demişik ki, deyirlər ki, 30 min hətta pul alır polisin polkovnikindən. O polkovniki indi dəqiqləşdirirlər. Kim 30 min alır? Bu Ağasifin adamı alır nəinki bir dəfə, hətta hər ay.